Ne kadar devletin gücü olsa, ne kadar silahı olsa, ne kadar düzgün hərbi əməliyyatlar planlaşdırılsa da, qələbəni əldə edən əskərdir, zabitdir. O gedir. O sinəsini qabağa verir. O ölümə gedir. Və bayrağı da qaldıran odur. Onların qəhrəmanlığı heç vaxt silinməməlidir və silinməyəcək bizim yaddaşımızdan. Və bugün onların ruhu şaddır. Biz buradayıq. Siz buradasınız və nə qədər acı olsa da onların yaxınları üçün, doğmaları üçün bir təsəlli var. O da odur ki, onlar canlarını fəda edərək tarixi zəfər çalır. Biz birinci Qarabağ müharibəsində 15 minə yaxın şəhid bildik. Torpaqlar da getdi. İndi hər bir həlak olan İnsan əvəz olunmazdır. Ancaq 2-ci Qarabağ müharibəsində əməliyyatlar elə planlaşdırılırdı ki, itkiləri minimuma indirir. Və buna da nail oldu. Biz hər zaman bir də demək istəyirəm ki, onlara qoşulu olmalıyıq. Gənc nəsildə daim bu ruhda tərbiyə almalıdır. Və onların Qəhrəmanlığı unudulmazdır, misli bərabəri yoxdur ki, belə ağır coğrafi məkanda bu tarixi qələbəni qazanmaq düşmən ki, bütün yüksəkləri götürmüşdür. Bax, buradan istənilən istiqamətə gedəsən, görərsən ki, hər təpədə demək olar ki, onların postları, döyüş məntəqələri, bir neçə müdafiə xətti, tikanlı məftil və minalar. Bunu yarmaq, atəş altında qabağa getmək nə qədər böyük cəsarət tələb edir. Bəlkə də dünya hərbi tarixində olmayıb. Olubsa qoy bizə desinlər, harada olub. Olmayıb. Bunu Azərbaycan xalqı göstərmişdir. Biz İşğal dövründə elə gənc nəsil yetişdirdik ki, onlar vətən torpaq uğrunda ölümə getməyə hazır idi və ölümə də gedirdilər. Bir daha, əziz bacılar, qardaşlar, dostlar, təbrik edirəm. Bugün həm sevinçli, həm kədərli idi. Qızımın da gözyaşları da təbii ki, heç vaxt dayanmayacaq. Bunu biz bilməliyik. 10 il keçsə də, 20 il keçsə də. Hamımız gözyaşları tökmüş və tökmüş. Təbrik edirəm. Can sağlığı, uşaqlara yaxşı baxın, yetişdirin. Vətənpərvər olsunlar, vətənə bağlı olsunlar. Bizim qəhrəmanlar kimi olsunlar. Şöhrətimizi göylərə qaldırın. Salam Zəfər TV izləyiciləri, üçüncə sizləri salamlayırıq. Bu günlərin biz 21 oktyabr 2023-cü tarixdə Gümüşlü rayonundayıq. Gümüşlü rayonuna gəlməkdə məqsədimiz bizim Azərbaycan Respublikası Şəhid Əlləri, Əlləri və Maarif və Hökumlar Müdafiəsi İctimai Birliyinin Gümüşlü rayon şöbəsinin sədri Vaqif Vəliyevin yeganə oğlu, ailənin yeganə oğlu Şükran hərbi xidməti layiqincə başa vurmuş və evinə gəlmişdir. Xidməti başa çatdırıb evə qayıtmışdır. Bu münasibətlə biz Zəfər TV kollektiv olaraq Bizim İctimai Birliyin Gümüşlü rayon şöbəsinin sədri Vaqif Vəliyevə göz aydınlığı veririk. Gözünüz aydın olsun. Allah təala uzun ömür, can sağlığı versin. Şükür Allaha ki, Şükran balamız da layiqincə öz xidmətini yerinə yetirdi və doğmalarının içinə qayıtdı. Tırman müəllim, bu yolda siz bizlə bir yerdə yol yoldaşı olmuşsunuz və Sabirabad rayonunun İctimai Birliyin Tədir marun olaraq, istəyərdik sizin özəl sözlərinizi izləyəsiniz. Və onun sonra Vaqif Məlum olmalıdır. Çox sağ olun. Salam, hörmətli Zəfər TV izləyiciləri, hamınızı salamlayıram və mən Qurbanov Tilman Bəylərovlu, Sabirabad rayon Şəhid Ailələri, Əlillər və Müharibə Veteranları Müdafiəsi İctimai Birliyinin sədir marunu kimi. Sədrimiz Şəhid Atası Həsənov
səfərin adından və şəhid ailələr adından biz bu günləri gəlmişik. Əziz qardaşımız Vəliyev Vaqifin oğlu bu qanlı qadalı günlərdə sağ-salamat hərbi xidmətin layiqincə yerinə yetirib geri qayıtmağı münasibəti adından biz Sabirabad rayon şəhid ailələri İctimai Birliyinin bütün üzvləri adından, qazilərimiz adından, şəhid ailələri adından, ondan sonra müharibə veteranları adından təbrik edirik. Hoş gəlmişsiniz deyirik. Allah qabuza şadlıq qismət eləsin inşallah. Vaqif də ilmişdi şöbəmizin sədridir. Vaqifə də işlərində uzun ömür can sağlığı. Hoş gəlmişsiniz. İlk öncə bütün qonaqlarımıza, əzizlərimizə hoş gəldin deyirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Tüm balaların sağ-salamat əskərlik xidmətini çəkməyə Allah güc-qüdrət versin. Vətənimizin ərazi bütövlüyündə sağ-salamatçılıqla günlər bu zəfər günündə Zəfər TV-nin gəlişi bizim hər birimizin fəxridir. Allah sizin çəkilişinizi həmişə işıqlı eləsin. Başda Tahir müəllim olmaqla bizim cəmiyyətin sədri və onun kollektivinə hamımıza xoş gəldin deyirəm. Allah Taala bir də ölkəmizə, elimizə qadalı, qanunlu hadisələr bir də rast salmasın. Xoş gəldin. Valla mənim biz də Zəfər TV VM Olmaq Televiziyası rəhbəri Məhərrəm Əliyev adından da Azərbaycan Respublikası şəhid ailələri, əlləri və mavi məkanların müdafiəsi ictimai birliyinin sədri Tahir Məmmədov olan və ictimai birliyinin üzvləri Zəfər TV kadrosundan bir daha sizə gözünüz aydınlaşsın deyirik. Allah o bir balanızı sizə göz dolusu versin. Allah bu dəqiqə ön cəbhədə bizi qoruyan ordumuzu qorusun. Bütün cəm şəhidlərimizin məkanı cənnət, məqamı olsun inşallah. Şəhidlərimizə salam olsun. Biz bilirik ki, siz sosial saytlardan Zəfər TV VN Online kanalını izləyirsiniz. Və hər zaman alışmışsınız ki, Zəfər TV VN Online kanalı hər zaman şəhid tədbirlərini işıqlandırır, qazi problemlərini işıqlandırır. Və biz bu günlərin belə bir tədbiri işıqlandırdıq ki, həqiqətən də Zəfər TV şəhid tədbirlərlə bərabər hətta belə bir xoş günləri də paylaşsın və izləyicilərini satırsın ki, hərbi xidmətdən, xidmətli başa vurmuş gəlmiş övladlarımızın sağ-salamat evlərinə dönməsini də işıqlandırırıq. Biz ümid varıq ki, bizim bu çəkilişimiz sizin ürəyinizdir. Onu da qeyd edeyim ki, bu çəkilişdə məqsəd bugün gənc əskərlərin evlərinə dönməyini, ona görə belə çəkirik ki, şəhid analarımız da baxsın ki, bu övladlarının canın, canı bahasına azad olmuş torpaqları hal-hazırda qoruyan əskərlərimiz də artıq evlərinə dönür və xidmətdə layiqin zəhmətdədir. Xidmətləri hal-hazırda məclisdə bir həmkarımızla da qarşılaşdır. İmişli rayon Yetimlər Birliyinin sədri Ali Abdurrahmanovdur. O da vətən müharibəsi və vətən müharibəsinin iştirakçısı olub. Alacada da imişdir, ayında Veteranlar Şurasının sədridir. Gənc əsgərimizə məlumdur. Çox sağ ol, qardaş. Allah köməyiniz olsun. Minnətdarım ki, sizin günündə mənim əmin olun məclisindəsiniz. Hamının gözü aydın olsun. Əminlə dəşdirik, yenə deyirəm. Ona hamımız çox narahat olduq arada biraz fərqli oldu. Müharibət bir balaca əsər alınmamışdır. Çox şükür Allah ki, bunların sayəsində bir gün ərzində bu müharibə yatırıldı və istədiyimizə nail olduq. Yenə deyirəm, Allah bizim şəhidlərimizə rəhmət eləsin, qalilərimizə şəfa versin, belə oğullarımıza da can sağlığı versin ki, üzümüzü ağaçdılar və bizim istədiyimizi arzumuza çatdırdılar, ürəyimizdəki arzularımıza çatdırdılar. Bəli, biz çox bir ətərdir, millət kimi, dövlət kimi bizi öz arzumuza, öz istəyimizə çatdırdılar, öz yerliliyimizi bərpa etdilər bu 24 saat ərzində. Şükür Allaha ki, Ali Başkomandanımızın sayəsində və belə cəsur yiğitlər, əskərlərimizin sayəsində biz o süverenliyimizə də nail olduk. Çox şükür. Bir dənə mən arz edirəm ki, süverenliyimizə çatmışıq. Söz yox, çöp bir Azərbaycan arz edirəm. Yəni o idi, bu idi, biz birləşmə, vahid Azərbaycanımızı arz edirəm. Ona da yəqin ki, nail olacaq.
bu sürətlə, bu gelişlə, bu nətərli, möhtərəm prezidentimizin siyasətinə səsində ona da nail olur. Mən elə başa düşürəm. Bəli, bizlərini varaq ki, bütün Azərbaycan xalqı və Zəfər TV kollektivi ilə də ictimai birliklər üçün ümumiyyət Azərbaycan xalqı Müzəffər Ali Başkomandanımıza uzun ömürcan sağlığı arzulayır. Eynən də hal-hazırda bizi ön cəhfədə qoruyan ordu və orduda xidmət edən zabitlərimizə, əskərlərimizə uzun ömürcan sağlığı arzulayır. Çox sağ olun. Allah kömək. Çox əziyyət çəkdilər. Həm evdən gedirlər şəhidlərimiz. Allah bütün şəhidlərimizi rəhmət eləsin, qazilərimizi də can sağlığa versin. Qardaşımız bu mövcudu aydın olsun. İki günlər çox sevirəm ki, onun qardaşımızın balası sağ salamaşı gəlib etsə işinə. Göz aydın həm tabi həm gələn qonaqlara təşkilmədirlər. Sağ olun, əvz olun. Bizim Terminator qardaşımızdır. Bu da İgidimizdir, maşallah olsun. Atamdır Hacı Rəfi bəy. Hər bir qonaqlarımıza xoş gəldin deyirik. Allah canınızı sağ eləsin. Hacı buyur, aqsaqqal kimi. Elə orada dur. Siz hadisiniz bir axında dur. Bizim ürək sözlərimiz deyirik. Nə arzulayabilirsiniz nəvənizə? Buyur, Hacı. Nəvənizə sizi kimi dostların xeyir şər işi. Allah şər qismət eləməsin, xeyir işin həmişə sizi kimi dostların arasında görmək istəyirəm. Çox sağ olun. Gözünüz aydın olsun. Gələn ayaqlarınız var olsun. Gözünüz aydın olsun. Gülücün olsun ki, bu qafiyə Şüran balamızın xidmətdən gəldiyini efirə verdiyimiz kimi Şüran balamızın xeyir işində inşallah Zəfər TV kanalında. Çox sağ olun. Allah prezidentimizi saxlasın, Gülücün balamız bizə sağ-salamat gəlir. Əmlərimiz, qonaqlarımız, hamısı əzizlərimiz. Ürəyi söz istəyənlər, söz demək istəyənlər buyursun. Əjdər əmi, Hacı Kərbəlayı, Əfqan əmi, nəsə sözünüz? Əvvələ Şükranın gəlməyi bizim hamımız üçün ən xoş gündür, oturmuşum məclisində. Atanın ananın bir uşağıdır, Allah Tağlarının əmanında olsun. Çox sağ olun. Gün o gün olsun ki, onun yaxşı təhsil alsın, atasını, anasını, qohum əqrəbəsini şad eləsin. Gələcəkdə bir dəvə ailə qursun, vaqif yaxşı olanda, vaqifə nəvə qismət eləsin. Ən böyük arzım budur, vaqif nəvəsinin əlindən tutsun, məktəb apasın. Əfqan əmi, sən də bir kəlmə bir. Şükür olsun ki, Şükran balamız, sağ salamat, öz borcunu yerinə yetirib gəldi. Allah yolda şəhid olan bütün şəhidlərinizə rəhmət eləsin. Çox sağ olun. Qədərləri nurlandırsın. Məkanları cənnət olsun. Çox sizin əziyyətini çəkmiş. İmişli xalqının ən nüfuzlu müəllimidir. Allaha şükür ki, müəllimimiz Allah ömür versin. O da bizim balamızın haqqında nəsə istəyərəm ki, bir ürək sözü. Adətən hər kəsi nəslinin kökünə tanıyırlar, aqsaqqalına görə tanıyırlar. Bu ocağın aqsaqqalı acıdır və xalq içərisində böyük hörmət sahibi olan bir şəxsiyyətdir. Amma onu görəndə oğlu kimi belə bir Allah adamı kimi onu qarşılayır, salamlayır. Şükran da bu ocaqdan törəmiş parkın gözünü çıxır. Bizim də sevilmimiz, çox hörmətli ailə günü bir olduğu üçün onu da təbrik edirəm. O da döyüşün bu ailənin fəxri kimi xalq içərisində nüfuz qazansın və xalqın bir nümayəndəsi kimi, bir el oğlu kimi tanınsın, xoşbəxt olsun, ailə qursun, cəmiyyətimizə bir gözəl namizəd kimi böyüsün. Çox sağ olun, günlər. Təbrik edirəm. Allah razı olsun. Hər biriniz xoş gəlib, əzizlərimiz. Müəllim, sağ olun. Bəlkə bir sərxoş müəllim, dayları, qardaşlar, böyük qardaşım Asif müəllim. Nəsə, Allah razı olsun.
Nail Məllim, atamızın başlar, Hacı Rəbbi Bey. Sağlam olun. Hacı, görüşün, Hacı Rəbbi. Salam Mələk. Şəhid atasıdır Hacı. Sağ olun. Eyleşin siz. Hoş geldiniz. Göndersin. Bu arada götürürüm. Bu şerzleri bildiğiniz için artık giydirebiliriz. Vagif Əliyevin qarşısındayıq. Vagif Əliyev qızlarımızda bir qız şəhid əlləri və Marqa Qızılmanın qazəti İctimai Birliyini İnşli Rayon Şöbəsinin sədridir. Bizim İctimai Birliyin İnşli Rayonu təmsil edir. Hal-hazırda stol başında bizim İctimai Birliyin, Azərbaycan Üstəl Şəhid Əlləri və Marqa Qızılmanın qazəti İctimai Birliyinin sədri Qayr Məhmədovca oturubdur. Qayr Məhmədov ehtiyatda olan polkvarı zeydanatdır. Qayr Məllim, istəyərdik öz ürək sözlərinizi Vagif Məllimə, övladı üçün, şükran üçün bildirəm. Bugün, Oktyabr 2023-cü ildə Vagif Məllimin kəndində, bax bu gözəl İmişli rayonu, İmişli rayonunda onun evinə gəlmişik. Xoş günüdür, xoş gün bundan ibarət ki Vagif Məllimin övladı Şükran bəy antiterror əməliyyatında gedərkən Vagif Məllim ona qurban kəsməyi nəsib etmişdi və bu gün gəlirlər. Şükür, çox şükür Allaha ki sağ-salamat gəlir. Allah ömür etsin, Vagif Bey gözün aydın olsun. Biz də şəhid əlilləri, əlil və müharibə veteranlarının hüquqlarının müdafiəsi İctimai Birliyi sədri olaraq və bizim çoxsaylı şəxsiyyət nümunəmizdən sizləri can sağlığı arzulayırıq. Çox sağ olun. Ümid gözəl oğlunuz Şükran bəyin böyük toy məclisinə gələr. Günahın olsun Şükran bəyin toyuna yaşayaq və bu məkanda məhz bu evdə onun ən xoş arzuladığım böyük toyunu görək. İnşallah. Və toyundan sonra da nəvə toyunu görək. İnşallah. Bir daha səni təbrik edirik. Çox sağ olun. Mən də Ümşil rayon şəhid ailələri, əllərlərinin İctimai Birliyin sədri kimi mən də dostlarımıza, qardaşlarımıza və təşkilatın sədri Tahir müəllimə göz aydınlıq verirəm ki, Allaha şükür ki, Zəfər günündə Zəfər TV bizim çəkilişimizdə iştirak edir kollektivlə. Bütün kollektivə xoş gəldin deyirəm, Allah sizi qorusun. Allah Taala bir daha elimizə, obamıza müharibə qismət eləməsin. Amin. Ərazi köyünümüz həmişə olsun. Sağ olun, xoş gəldin. Və bildiyiniz kimi, və bildiyiniz kimi bugün Azərbaycan Respublikasının ərazi bütövlüyü dərsi olmuş. Və sən bu ərazi bütövlüyünün son nöqtəsində nöqtə qoydun. Bildiyin kimi bizim bu gördüyün ilgilərin hər biri Aşır Məllimdə şəhid atasıdır. Allah şəhidlərimizə rəhmət. Biz bu torpaqların azad olması ilə bağlı 88-ci ildən tabu günə qədər təxminən 34.200 şəhidin bu torpaqlarda qan tökdülər ondan ötər ki, Azərbaycan Respublikasının bundan sonra gələn nəsli azad cavan yaşasın və onun da son əməliyyatları, yəni Xankəndi, Şuşanın qətləri, Əsgəran, Xocalı, Azad olmasında antiterror əməliyyatlar, sənin də bir ailəsini, və biz də sənə bir hədiyə yetişik. Şimdi o hədiyəni sizə təqdim edəcəyik. O göstərdiyiniz xidmətə görə bizim də İctimai Birliyimizdən, yəni şəhid
Senegal'lilere alırdım, oyunu yutamadım, müdahale etmiştim Adem'in. Ben bu tercümat, sana tercüm edilecek, tercümat seslendirilen Azerbaycan Meclis Başkanı Aralık Cumhur, verimli ve konusunda kuruluşu uzunluğunda vatan muhabbetinde dövüşerek kahraman dağıtma şehitli sirvesinden uzalmış şehitlerimizin şehit oylarının ve kalitlerinin gösterdiği fikret ve kaygıya görerek vermiyoruz. Vakit ve kurulmuş günlüğü teşekkür ederim. Çünkü bu ata senin kimi anlattı. Bir oğul büyüktü ve onun gözü yolda kaldı. Ben yazın günde hayır işin değil. İnşallah bu mekanda oyuna geçer. İnşallah. Çok sağ olun. Allah Teala'dan arz edirəm ki, bütün ailələrə həmişə şadlıq nəsib olsun. Amin. Evlərində qurbanlar kəsilsin. Amin. Və belə ziyafətlər açılsın, ziyafətlər verilsin. Amin. Gələn əğuz var olsun. Amin. Allah elimizə, obamıza hər zaman xoş günlər nəsib eləsin. Amin. Var olasınız. Allah Teala sizi də eldən əski eləməsin, sizi kimi sənətkarsınız. Siz də bu elin xidmətində duran qardaşlarsınız. Allah Mikail kişiyə də rəhmət eləsin, ehtiyatlı. Bir də bizim bu pover qardaşlar, hər birisi bir sənətdir. Həqiqətən bu böyük sənətdir. Bu cəmiyyətdə bunların xüsusi yeri var. Allah hamısının canını sağ eləsin. Allaha şükür ki, yenə də bu gözəlliyi, bu bizə bu gözəl hissi nəsib eləyən devlətimiz, devlət başçımız İlham Əliyev, onun köməkliyi ilə ərazi bütövlüyümüz işğaldan azad oldu, başda Ali Başkomandan olmaqla, Müdafiə Nazirimiz olmaqla, bütün hərbiçilərimizə Allahdan can sağlığı arz edirəm. Şəhidlərimizə Allah rəhmət eləsin, onların səyi nəticəsində biz bu qələbəni, günləri zəfərlə, bayramla qeyd edirik, şükürlər olsun. Hər bir ailəyə Allahdan bu günləri, belə bir qohum qardaşı, dostları cəm olmağa Allahdan arz edirəm. Xoş gəlmişsiniz. Bu ev də bizim Şüran balanın evidir. Şükür ki, Şüran sağ-salamat gəldi. Bu da nə deyim, mən hər şeydə ən gözəllikləri. Sizlərin səyi nəticəsində biz də işıqlanırıq da. Var olun. Hamıza salamlarımı çatdırıram buradan, komandirlərimə, əsir yoldaşlarıma. Mən də sizin qulaşım şəhid olub. Seymur Əzzalıyev. Allah rəhmət eləsin, məkan eləyir. Allah bütün şəhətlərinizə rəhmət eləsin. Sağ olun. Çox sağ olun. Həmişə evində, işiyində. Çox sağ olun.
Çok sağ ol. Ailenin yanında. Çeçiyordum. Elim çeçiyordum. Ruh vardım elimde gelsin bir şekil çektim. Niye sizin yazın çağırdı? Gel neyle? Burada yazdım. Bütün əskərlərimiz sağ-salamat evlərinə dönsün, qalib əskər kimi vətənimizin azadlığı əldə edildi, müstəqilliyi əldə edildi, ərazi bütövlüyü təmin edildi. Arzumuz budur ki, bu məsələ daim bizim xeyrimizə daha da dərinləşsin və işğala məruz qalar. Nə qədər torpaqlarımız varsa tarixən, onların hamısı qayıtsın Azərbaycana, böyük bir Azərbaycanımız olsun. Əskərlərimizə, bütün ordumuza, ən başlıca şəhidlərimizə hamımız borçluyuq. Onların qarşısında təzim edirik. Şəhid valideynlərinin, atalarının, analarının qarşısında əyilirik. Və fəxr edirik ki, belə bir tarix yaşadıq. Və yaşamaqda da davam edir. Bu tarixi yazanların hamısı qəhrəmandır. Bu tarix elə belə yazılmadı. Qanla yazılır. Qəhrəmanlıq tarix oldu. Şərəfli tarix oldu. Üstümüzdə nə qədər ləkələr vardı, hamısını təmizlədi. Ona görə də sizin hamınızı bu gözəl gün münasibəti ilə təbrik edirəm. Hacı, səni xüsusilə. Çox sağ ol. Sağ olun. Tahir müəllim başda olmaqla bütün kollektivimizə təşəkkür edirik. Allah sizə hər zaman var eləsin. Amin. Sizlərin səy nəticəsində ərazi bütövlüyün Azərbaycan bir oldu. Hər bir yerdə sizin nətərdir, üzüz var. Allaha min şükürlər olsun ki, Allah şəhidlərimizə rəhmət eləsin. Prezidentimizə də ömür versin ki, biz bir ülkə. Gəl bura, gəl. Tahir müəllim şəhid ailələri, əllər və müharibə etdirənlər, İctimai Birliyin sədridir. Birliyin sədridir. Hə, Asaqqal. Mənim səndən bir başım. Azərbaycan xalqının üzərində heç vaxtı ləkə olmur. Mənə qapağı düşmür. Azərbaycan xalqı yeni ailə qurmuş bir gənc adamın nə stolu olur, nə stolu olur, nə evi olur, nə işi olur. Azərbaycan ilk dəfə müstəqilliyə əl atanda keçmiş əsgəri silahlı qüvvələrinin, yəni Qafqazda olan ordusu 366-cı qüvvələrdir. Ukraynadan çıxdı, Moldaviyadan çıxdı, Xarkovdan çıxdı, Gürcüstandan çıxdı, Azərbaycandan çıxdı, getdi Ermənistana. Və o torpaqları erməni yox, ruslar almışlar. O vaxt Rusiyanın gücü böyüyür, indiki kimi zəifləməmişdir. Və Azərbaycan xalqı qəhrəman xalqdır ki, Azərbaycan torpağına zəhv eləmək istəyən erməni yox, erməni adıyla Rusiyanın qarşısında durur. O olanlar durdu ki o zaman, onlar keçmiş əsgəri silahlı qüvvələrinin yanına gəldi. Və Azərbaycanın 20% torpağı işğal olmuş. Azərbaycan bu günlə, bu yıl, 2003-cü ildə, 2003-cü ildə nöqtə qoydu. Yəni siz bir neçə bundan qabaq kimə desəydin ki, mən özüm Zəncilanlı. Qarış-qarışlanıydım. Ən gözəl xoşuma gələn nədir orada? Xan kəndində, Qırmızı Bazarda, Xocalıda, Əsgəranda bir dənə erməni qalmadı. Bir toxumluq qalmadı ki. Mənə sual verir. Mənə sual verir. Hakan müharibəsi. Bir dənə əl çalın. İnşallah toyunda. Nə vaxt gedəndə sağ olun. Bu mərcinə. Sizin cəmaatdan ötürü. Sağ olun.
Gel onu da bak hadi. Yine Haz babası. Haz sen şuran tortundan bir al. Vakım benimle de gerek veresin. Yok yok yok. Ya ya vakım. Vakım edin ben. Sağ ol Aybak, sağ ol. Koyunda inşallah. Buna gözüm koyunda ye. Kardeş. Sağ ol. Allah razı olsun. Allah'a şükür. Sağ salamadın. Çok şükür. Çok şükür. Sağ olun.